Yeni texnologiyaların tətbiqi bizə imkan verəcək ki, biz bundan sonra da öz hərbi gücümüzü daim yüksək səviyyədə saxlaya bilərik. Bugün Azərbaycan döyüş meydanında öz üstünlüyünü göstərib, həm qəhrəman övladlarımızın şücaəti, fədakarlığı, eyni zamanda texniki təchizat və əlbəttə ki, yeni texnologiyaların tətbiqi müharibədə qələbənin qazanılmasının əsas amillərindən biridir. Və texnoloji təminat əlbəttə ki, bizə əlavə imkanlar yaratdı. Ancaq mən bunu bir də demək istəyirəm, dəfələrlə demişəm, torpaqları azad edən Azərbaycan əskəri olub, Azərbaycan zabiti olub, bayrağı da azad edilmiş torpaqlara gətirən və yüksəklərə qaldıran da Azərbaycan vətəndaşı olub. Buna baxmayaraq, biz texnoloji inkişaf baxımından bu sahədə daim qabağa baxmalıyıq. Hərbi sahədə yenilikləri Azərbaycana gətirməliyik. Nəzərə alsaq ki, bizim bu sahədə aparıcı ölkələrlə çox sıx əlaqələrimiz var, dostluq əlaqələrimiz var. Və Azərbaycana bu sahədə deməli, texnoloji ixracla bağlı hər hansı bir məhdudiyyət yoxdur. Biz bu sahədə daim qabaqlayıcı addımlar atmalıyıq və hər zaman öz siyasətimizi elə qurmalıyıq ki, Azərbaycanın hərbi potensialı, müdafiə qabiliyyəti daim yüksək səviyyədə olsun və heç vaxt heç kim bizə qarşı hər hansı bir təhribat törətməyə belə də cəhd eləməz.